Kanalımıza müraciət edən Ağdam rayon İmam Qubəyli kənd sakinləri bildirirlər ki, onların əkin sahələrini suvarmaq üçün istifadə etdikləri arteziyan quyuları qıfılla bağlanıb. Bunun nəticəsində onların əkini və hətta torpaq sahələri də quruyub. Məsələ ilə bağlı su arteziyan quyularının istismar idarəsinə müraciət etsələr də problemin həllini tapmadığını bildirən vətəndaşların daha ətraflı öz dilindən işitək. Ağdam rayon İmam Qubəyli kənd sakini Möhbəliyev Murad xanlar oğlu. Bu yayın günü qardaş bizim artisanın ağzına bax görürsüz, gətirib qıfılı vurub. Bizim yerlerimiz yanıp gidiyor, suvara bilmirik. Ona göre de getirip kıfılı vurup bizim yerlerimiz yanıp, bizim problemimiz artısandı. Dəfələrlə müraciət eləmişik. Bu suyu az verir, enerjini çok yazır. Qəbulunda dolmuşuq, hafız müəllimə demişik ki, bizim suyumuz yoktu, enerjini çok yazır, ödeyə bilmirik. Bizə çarif, oradakılar, yanındakılar çarif deyib ki, belə olmaz, fəhləni yükləmək olmaz. Səhər gedirsən deyir ki, yok deyir, dedi ki, yola verin, geçsin. Bizi yola verirlər. Bizim de işimiz artsana buna bakan yoktu. Prezidentimiz akşama kadar bütün günü kent təsarifatına bir şeyle destek durur. Fəhliyə destek durur, bunlar öz bildiklerini eləyir. Ağdam rayonunun İmam Qubəyli kənd sakini Üstəmov Elxan Hüseynoğlu. Problemimiz artsandır. Bak 4 gündü artsanın ağzını, bu yayın günü 4 gündü artsanın ağzını bağlı saxlayıblar. Ağzına kıfır vurub, hafız müəllim deyir ki, buranın ağası mənəm, mən bilərəm. Kimin de hara gücü çatırsa gelsin müraciət eləsin. Bizim de ayrı hiçbir yere gücümüz çatmıyor. Prokurorluğa gitmişik, başçının qəbuluna gitmişik, hafız müəllimin öz yanına gitmişik. Heç hamı da deyir ki, özünüz bilirsiniz, gedin, nətər edirsiniz, gedin. Ama prezidentimiz de kənd təsərrüfatına dəstək olub, artisanları ayırıb. Bunlar hamısı öz bildiyini eləyir. Prezidentin verdiği fermanı qəbul eləmirlər. Özleri bildiyini eləyirlər. Bizim de yerler yanıb gedir. Hər anın 1 hektar, 2 hektar yeri var. 4 günə suluyuram, 1 hektar yer 4 günə suluyuram, 10 manat enerji yazır, 10 manat maşın pulu yazır, 20 manata 1 hektar yer başa gəlir, o da ki, deyir ki, pul ödəm, mənim gücüm çatmır onu ödəməyə. Gelib sahədə baxa bilərik, sahə yanıb gedib, qufquru quruyub, çat əmələ gəlib yerlərdən. Xahiş edirəm, prezidentdən bizə kömək eləsin. Bax bu bizim yoncamız, bax bu yerin zırıqlarına, bax çatlarına, bax bu yerlərə bax, yanığına bax. Bax bunu neyini edib, biz nə qara edib, bunun hansı heyvan saxlayacaq, hansı təsərrüfatı inkişaf elətdirəcəyik. Bax, bizim bax, yerler bax bu gündədir. Biz bundan hansı təsərrüfatı inkişaf elətdirəcəyik? Prezidentimiz Ağdam rayonunu xeyli qarşıdan ayırıb. Amma onun bizə heç bir vətəndaşa kasıba, küsuba xeyri yoxdur. Kimlərə gedir, hara gedir, bilən də yoxdur. Baba bizim yerlərin önü budur. Baxın, deyə bax, bax budur. Yerin cırığına baxın, çatlarına baxın. Bax, yayın günü artıranın ağzı, 4 gündür artıranın ağzı bağlı qala bilər. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır, qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.